Balakənli şəhid ailələri Türkiyədə zəlzələdən zərər çəkən bölgələrdəki şəhid ailələri üçün yardım kampaniyasına başlayıb. Gördüyünüz kimi ailələr ərzaq bağlamaları hazırlayıblar və hər bağlamanın üzərində də şəhidlərin rəsmi əks olunub. Bu bağlamalar eynən həmin bölgələrdəki şəhid ailələrinə çatdırılacaq. Bu qarlı soyuq havada hamı bir ünvana tələsir. Balakən Gənclər Evinə. Xüsusən şəhid valideynlərinin əllərindəki bağlamalar diqqətimizi çəkir. Türkiyədə olan bu zəlzələni eşitdim və kədərləndim və onların ağır acısını hiss etdim. Ona görə də özüm istədim ki, öz yardımcı köməyimi olaraq, dəstək olaraq yollayım. Biz hər zaman Türkiyə qardaşlarımızın yanındayıq. Şəhid anası Nəzakət Əsdiyeva tanınmış qənnadçıdır. Deyir ki, bağlamadakı qənnadı məhsulların hamısı təptəzə, yenicə kürədən çıxıb. Biz Balakən rayon şəhid ailələri Türkiyənin indiki vəziyyəti ilə çox narahat olduq, çox kədərləndik və bu məqsədlə istədik biz şəhid ailələri birlikdə biz onlara bir yardım kampaniyası təşkil elədik. Az da olsa bizim Türkiyədə yaşayan soydaşlarımız, şəhid ailələrinə, şəhid analarına bizim də bir payımız olsun, bizdən də bir dəstək olsun. Şəhid valideynlərinin bu təşəbbüsünə qazilər də qoşulub. Bugün biz təşəbbüs sürdük ki, zərzələdə canlarını itirmiş fidanlarımız, o insanlarımız, bizim millətimiz, canımız, ciyərimiz Türkiyəyə az da olsa dəstəyimizi verə şəhid ailələr, qazilər bir yerdə. Yəqin ki, məqsədinə də çatacaq inşallah. Bu günlər ərzində Balakən sakinləri qardaşlıq yardım kampaniyasında fəal iştirak edib. Müxtəlif ərzaq və texniki avadanlıqlar yataq dəstləri toplanaraq Türkiyəyə göndərilib. Türkiyədə baş verən bu faciəni hər birimiz qəlb ağrısı ilə, acı ilə hiss etdik. Türkiyəyə yardım olaraq bir tır yük göndərilmişdi, ərzaq yardımı göndərilmişdi və bugün bu proses davam etməkdədir. Şəhid valideynləri və qazilər söhbət zamanı yaxın günlərdə qanvermə aksiyası təşkil etməyi və bu xeyirxah aksiyanın əhatə dairəsinin genişlənməsi istiqamətində iş aparılacağını bildirdi.